Gəncə şəhər Baş Polis İdarəsinin və onun tabeli orqanlarının apardığı yoxlamalar zamanı şəhərdə gizli şəkildə fəaliyyət göstərən çay evi aşkarlanıb. Dərhal obyektin fəaliyyəti dayandırılıb, çay evinin icarədarı Xəyal Yahyayev və müştəriləri saxlanılaraq Nizami rayon Polis İdarəsinə gətirilib. Dün axşam fikirləşdim ki, öz dostlarımla 5 nəfəri yığışam, axşam vaxtı oturam dostlarımla çay içəyəm. Həmin vaxtı polis əməkdaşlarımız gəldi, biz oradan yığışdıq, aparmışıq bölməyə. Gəncə Şəhər Baş Polis İdarəsinin, Cinayət Axtarış İdarəsinin əməkdaşlarının keçirdikləri müvafiq tədbirlər nəticəsində şəhərin Nizami rayonunda xüsusi karantin rejiminin tələblərinə zidd olaraq müştərilərə yerində xidmət verən, gizli şəkildə fəaliyyət göstərən çay evi aşkarlayıb. Polis əməkdaşları çay evinin icarədarı Xəyal Yahyayev və müştəriləri qanla müəyyən edilmiş qaydada saxlayaraq ərazi üzrə Nizami rayon Polis İdarəsinə gətirib. Polis İdarəsində həmin şəxslər barəsində izah edici profilaktiki söhbətlər aparılmış, xüsusi karantin rejiminin tələbləri onların diqqətinə çatdırılıb. Xatırladaq ki, polis əməkdaşları bu istiqamətdə yoxlamalarını davam etdirir. Bu kimi hallara yol verilməməsi üçün mübarizə tədbirləri aparılır.